Avropa İttifaqının qonşuluq və genişlənmə məsələləri üzrə komissarı Oliver Varhelyi Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramovla görüşüb. Bu barədə Avropa komissarı Twitter hesabında yazıb. Onun sözlərinə görə görüşdə enerji, Cənubi Qafqaz regionundakı vəziyyət və Ukraynadakı müharibənin təsiri müzakirə olunub. Bu çətin dövrlər Avropa İttifaqı Azərbaycan enerji tərəfdaşlığını komissiyanın illərdir üzərində işlədiyi iki tərəfli münasibətlərin əsas mərkəzinə qoyub deyə Avropa İttifaqının rəsmisi yazıb. Qeyd edək ki, görüş Azərbaycan Xarici İşlər Nazirinin Brüsselə səfəri çərçivəsində baş tutub.